Salam əziz şagirdlər, sizlərlə bu gün biz 9-cu bölmənin 2-ci dərsinə, Lesson at the library, kitabxanada dərsinə öyrənəcəyik. 1-ci tapşırığımız pre-reading, oxudan öncə. Do you have a library in your house or school? Məktəbində və ya evində kitabxana varmı? Yes, I have a library in my school. Bəli, mənim məktəbimdə kitabxana var. No, I don't have a library in my house. Xeyr, mənim evimdə kitabxanam yoxdur. How many books do you have in your home school library? Məktəb kitabxanamda və ya da ev kitabxanamda sənin neçə kitabın var? There are a lot of books in my school library. Mənim məktəb kitabxanamda çoxlu kitablar var. Cavablarını sizlər üçün yazmışam. Eə, cavablara baxaraq eyniylə də siz öz cavablarınızı yaza bilərsiniz. Növbəti tapşımıza keçək. Look at the picture and answer the questions. Şəkillə bax və suallara cavab ver. What do you see in the picture? Şəkildə nə görürsən? I see a room in the picture. Mən şəkildə ə, otaq görürəm. Who do you see in the room? Otaqda kimi görürsən? I see a boy in the room. Mən otaqda oğlan görürəm. Is it a home library? Bu uh, ev kitabxanasıdır. Yes it is. Bəli, yes it is home library. Bəli, bu ev kitabxanasıdır. Where are the books? Kitablar haradadır? The books are in the bookshelves. Kitablar kitab rəfindədir. What is the boy doing? Oğlan nə edir? The boy is reading a book. Oğlan kitab oxuyur. Üçüncü tapşırığımızda match the words with their definitions sözləri ifadələrə uyğunlaşdırın. Famous məşhur, library kitabxana, bookshelf kitab rəfi, kitabşkafi, favorite sevimli, home library ev kitabxanası. You have your books. Sənin kitabların var. Everybody knows. Hər kəs bilir, hər kəs tanıyır. A building bina. The place for books. Kitablar üçün yer. Enjoy and love it. Onu sev və zövq al. Başlan birini mən deyirəm, qalanlarını siz özünüz uyğunlaşdırarsınız. Famous məşhur sözünü dedik. İkinciyə baxsaq everybody knows, hər kəs tanıyır, hər kəs bilir. Məşhur məşhur olan hər bir şeyə hər kəs səthin tanıyır, bilir. Ona görə də cavabımız famous everybody knows olacaqdır. Digərlərini də siz özünüz uyğunlaşdırırsınız. Dördüncü tapşırığımıza baxıraq. Group work, qrup işi. Read the passage and choose the best title. Mətnə oxu və ən yaxşı başlıqı seç. My name is Elmir. Mənim adım Elmirdir. I like reading books. Mən kitab oxumağı xoşlayıram. I often go to school library. Mən tez-tez məktəb kitabxanasına gedirəm. This is the picture of my school library. Bu mənim məktəb məktəb kitabxanamın şəkildir. My friends and I like books. Mənim dostlarım və mən kitabları sevirik, xoşlayırıq. They are there book shelves there. Orada kitab şkafları var. I have many books in my home library too. Mənim həmsinin ev kitabxanamda da çoxlu kitablar var. My favorite books are Oliver Twist by Charles Dickens and Good Friends by Jill Munyechin. Deməli, mənim sevimli kitablarım Oliver Twist, Charles Dickens tərəfindən Oliver Twist və Jill Munyechin tərəfindən Yaxşı Dostdur. Beləliklə mətnimizi oxuduq və başlıq seçməli olsaq, My favorite day, mənim sevimli günüm. The library in my school mənim məktəbimdə kitabxana. My friends mənim dostlarım. Ən uyğun bənd mənə görə 2 olar. The library in my school. Məncə sizlər də elə onu seçmiş olacaqsınız. Növbəti tapşırıqlarımıza baxaq. 5-ci tapşırıq. Uh, answer the questions about the text. Uh, Mətn haqqında suallara cavab ver. What do you see in the picture? Şəkildə nə görürsən? Uh, I see two boys. A lot of books in the bookshelves in the picture. Şəkildəki kitab rəflərində çoxlu kitablar var. Və or are the boys in the picture. Şəkildə olan oğlanlar haradadılar? The boys are in the library. Oğlanlar kitabxanadadırlar. What are the boys doing in the library? Kitabxanada oğlanlar nə edirlər? They are reading books. Onlar kitab oxuyurlar. Where are the bookshelves? Kitab rəfləri haradadır? The bookshelves are in the school library. Kitab rəfləri, kitab şkafları məktəb kitabxanasındadır. How often do you go to the library? Sən kitabxanaya necə tezlikdə gedirsən? I often go to the library. Mən tez-tez kitabxanaya -tez gedirəm. Why do you go to the library? Sən kitabxanaya niyə gedirsən? Because I love reading books. Çünki mən kitab oxumağı sevirəm. Do you have a home library? Sənin ev kitabxanan var dırmı? Yes, I do. Bəli. No, I don't. Xeyr, yoxumdur. Növbətə tapşırığımız practice a dialog with your partner. Yoldaşınla dialoqu məşq et. Practice, məşq etmək. Hello Esmer. Salam Esmer. Where are you going? Sən haraya gedirsən? Hi Babec. Salam Babec. I am going to the library. Mən kitabxanaya gedirəm. Really? Həqiqətən? What book do you want to read? Ora dəsən hansı kitabı oxumaq istəyirsən? David Copperfield. David Copperfield. By Charles Dickens. Charles Dickens tərəfindən. Yes, Babec. Bəli Babec. It is a very interesting book. O çox maraqlı kitabdır. Aynan, mən bilirəm. I have that book in my home library. Uh, həmin kitab o kitab və yaxta mənim evdə qadamda varımdır really həqiqətən can i have it for a few days mən bir neçə günlüyünə ala bilərəm onu şur əlbəttə vayna niyə də olmasın thank you very much babək təşəkkürlər babək you are welcome asmr xoş gəldi əsmər 7-ci tapşırığımızda as students write a short paragraph about home, school, library Ev və yaxta məktəb kitabxanası haqqında qısaca bir paraqraf yazasınız. Yəni bir mətn yazasınız. Yuxarıda sizlər üçün dialoq, mətn verilmişdi. Onlara əsaslanaraq, onları da ə, onlardan da istifadə az belgisini istifadə edərək özünüzün ə, ev kitabxananız və yaxta məktəb kitabxananız haqqında ə, bir şeylər yaza bilərsiniz. Nəhayət, sizlərlə lessons vocabulary dərsin lüğətinə keçəcəyik. Burada want ə, istəmək, kitabşkafi book shelves. Əslində da kitabşkafları daha doğrusu. Burada mən yazmışam şkafa, amma siz şkaflar yazın. Niyə də yox, why not? Həqiqətən really, əlbəttə sure, xoş gördük, yeah, welcome. Sözlərimizi sizlər üçün vermişəm. Ə, bununla da dərsimizə yaxınlaşırıq. Növbətə dərslərdə görüşəndəyəm. Sağ olun, sağ olun.